Müstəqillik günü ilə Respublika gününün adı niyə dəyişdirilməlidir? Hazırda bu məsələ ilə bağlı müzakirələr gedir və fikir müxtəlifliyi mövcuddur. Burada mahiyyət həm də tarixi gerçəkliyin qanunla sənədlərdə əks olunmasıdır. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin təqdim etdiyi dəyişiklik tarixi faktların gizlədilməsinin də qarşısını ala biləcək. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin Müstəqillik Günü haqqında qanun layihəsini müzakirə edərək 28 may tarixinin Müstəqillik Günü, 18 oktyabr tarixinin isə Müstəqilliyin Bərpası Günü adlandırılması ilə bağlı parlamentə təqdim etdiyi qanun layihəsi cəmiyyətdə çaşqınlıq yaradıb. Məsələnin məğzi ondan ibarətdir ki, 28 may tarixinin Müstəqillik Günü, 18 oktyabr tarixinin isə Müstəqilliyin Bərpası Günü kimi təsbit olunması Azərbaycanın dövlət suverenliyinin məhz 1918-ci ildə qərar olunması faktına əsaslanır. Biz müstəqillik gününü 1991-ci ildən hesab etsək, bu deməkdir ki, bizim bundan öncə müstəqillik tariximiz mövcud olmayıb. Amma əslində biz Şərqin ilk respublika qurmuş dövlətiyik. Təbii ki, müstəqilliyə biz bu zəmindən baxırıq. Yoxsa müstəqilliyi ümumiyyətlə, tamamilə tarixi belə deyək, aspektdən qiymətləndirsək, Azərbaycanın dövlətçilik tarixi çox daha qədimdir. Parlamentin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin təqdim etdiyi dəyişikliyi tarixi faktların gizlədilməsini də qarşısını alacaq. Zəngəzur, Göyçək, İravan, bunlar hamısı Azərbaycanın tarixi torpaqlarıdır və 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti elan edilərkən o ərazilərin böyük qismi Azərbaycan Xalq Cümhuriyyətinin bir parçası olub. Bu mənada əlbəttə ki, Azərbaycanın dövlət başçısının da dediyi kimi biz o ərazilərə qayıdacağıq. Lakin qayıtmağımızın üsulu, formatını dövlət başçısı açıq şəkildə bəyan etdi. Bir daha deyirəm, bu bizim digər hansısa dövlətə qarşı ərazi iddiası kimi yozulmamalıdır. Ərazi bütövlüyünü bərpa etmiş müasir Azərbaycanın 1918-ci ildə qurulmuş Azərbaycan Xalq Cümhuriyyətinin tam hüquqlu varisi olduğunu göstərir. Bu isə azərbaycanlıların tarixi torpaqlarına, o cümlədən Zəngəzura dinc yolla qayıdış perspektivlərini daha da gücləndirəcək. Süleyman Həmidov, İsmail Eyvazov, İTV Xəbər.